Elə bilirlər ki, TikTok, Instagram, Facebook bunların əvəzinə gedəcək, problemi həll eləyəcək, demokratik mədəniyyətini Azərbaycanda otuşduracaq, milli məclisi formalaşdıracaq və super süni intellekt və yaxud robot bir deputat seçəcək, bunlar üçün parlamentə qoyacaq və bunun qanunvericiliyi ilə də onlar məşğul olacaq. Hər kəsin problemi özü üçündür. Amma onu ictimailəşdirəndə dövlət qurumları da görür ki, belə bir problem var, onun həlli ilə məşğul olurlar. Bu sözləri Kanal 13 müsahibəsi zamanı Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin sədri, kulturoloq Aydın Əbilov deyib. İnsanlar ümumiyyətlə görülən işləri dərk eləmək istəmirlər. Onlar smartfonlardan başlarını qaldırmır, elə bilirlər ki, hər şeyi onlar üçün TikTok həll edəcək deyə o əlavə edib. Qardaşım, bizə pul verilmir. Biz öz cibimizdən, öz nüfuzumuzdan, öz insanlarımızdan istifadə edirik, sizinlə görüşə gəlirik, sizi silkələyirik, problemlərinizi öyrənirik, dövlət qurumlarına bunu çatdırırıq, sosial mediada bunu çatdırırıq, internetdə və kütləvi informasiya vasitələrində bunu işıqlandırırıq. Bunun özü məyər azdırmı? Demokratik mədəniyyəti budur da. Bu, hər kəsin problemi özü üçündür. Amma onu ictimailəşdirəndə ümumiləşir və dövlət orqanlarda görürlər ki, bu problem var, onun həlli ilə məşğul olmağa başlayırlar. Amma insanlar bunu dərk eləmək istəmirlər, böyük əksəriyyət hiss eləmək istəmir. İnsanlar giriblər sosial mediada, internetə və yaxud smartfonun içinə, ondan kənara çıxmaq istəmirlər. Elə bilirlər ki, smartfon bunlar üçün hər şeyi həll edəcək. Elə bilirlər ki, TikTok, Instagram, Facebook bunların əvəzinə gedəcək, problemi həll edəcək, demokratik mədəniyyətini Azərbaycanda otuşduracaq, milli məclisi formalaşdıracaq və super süni intellekt və yaxud robot bir deputat seçəcək, bunların üçün parlamentə qoyacaq və bunun qanunvericiliyi ilə də onlar məşğul olacaq. Mümkünmü? Gələcəkdə bu mümkündür. Amma indi hələ ki, mümkün deyil. İnsan faktoru önəmlidir. Siz öz ictimai, siyasi xadiminizi, liderinizi, beyin məhsulu ortaya qoya biləcək tanınmışları parlamentdə görə bilmişsə, ora yönəldə bilmişsə, seçə bilmişsə, özünüzdən inciyin. Parlamentdən yox, dövlətdən yox.